قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم. Bugün inşallah İmam Nevevi rahimehullah'ın 40 hadis kitabından 35. hadisi götüreceğim. Hadisi Ebu Hureyre radıyallahu anhu rivayet edir. Ebu Hureyre radıyallahu anhu buyurur ki Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Birbirinize hesed etmeyin, birbirinizle rekabet aparmayın, birbirinize nifret etmeyin, birbirinize arka çevirmeyin ve biriniz diğerinizin alveri üzerinden alver etmesin. Ey Allah'ın kulları, kardeş olun. Müslüman Müslümanın kardeşidir. Ona zulmetmez, onu köməksiz koymaz, ona yalan danışmaz ve onu alçaltmaz. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem 3 dəfə qəlbinə işarə edir əliylə və deyir ki təqva buradadır və bunu 3 dəfə təkrar edir və sonra Peygamber sallallahu aleyhi ve sellem sözünə davam edir və deyir ki bir kimsənin şər əməl sahibi olması üçün müsəlman qardaşını alçaltması ona kifayət edər. Müsəlmanın qanı da, malı da, namusu da digər müsəlmana haramdır. Bu hədisi İmam Müslim rahimehullah öz səhih kitabında rivayet eləmişdir. Bu hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem müsəlmanlara 5 şeyi qadağan edir. Yəni bu 5 əməl, bu 5 şey haramdır, qadağandır. Şəriət bunu qadağan edir. Peyğəmbər sallallahu aleyhi ve sellem bu 5 şeyi etməyi müsəlmanlara qadağan edir. O 5 şey hansıdır? Birincisi Peygamber sallallahu aleyhi ve sellem buyurur ki həsəd aparmayın, birbirinizə həsəd etməyin. Birincisi həsəddir ki Peygamber sallallahu aleyhi ve sellem onu qadağan edir. Həsəd nədir? Həsəd odur ki Allah'ın bir kəsə verdiyi nimetin ondan qalxmasını istəyirsən. Yəni Allah subhanahu ve teala kiməsə hansısa bir nimet verir. Fərqi yoxdur, istər bu nimet dünyəvi bir nimet olsun, istər ahirətə aid olan bir nimet olsun. İstər Allah subhanahu taala kiməsə mal dövlət verib, ev eşik verib, gözəl minik verib, sağlamlıq verib və yaxud da kiməsə elm verib, kiməsə Quran verib, kiməsə başqa bir nimet verib və sən də istəyirsən ki, o nimet ondan qalxsın, bunu təmənna edirsən. Bu həsəddir. Bu çox pis bir xislətdir. Həsəd qəlb əməllərindəndir. Və həsəd də yəhudilərə aid olan bir sifətdir. Ki Allah Subhanahu taala Qurani Kərimdə deyir ki: "Yahsuduna nase ala ma atahumullah." Deyir ki, Allahın insanlara verdiyi nemətlərə görə həsəd edirlər. Yahudlar barəsində deyir. Və başqa ayədə Allah Subhanahu taala deyir ki, kitab əhli, yəni yahudlar və xristianlar sizə olan həsədlərindən dolayı istəyərlər ki, siz imandan sonra küfrə düşəsiz. Yəni, həsəd xüsusi olaraq yəhudilərin sifətindəndir. Şeyxülislam İbn-i Teymiyyə rəhiməhullah həsədin tərifində nə deyir? Deyir ki, həsəd Allahın birinə nimət verməsinə qəzəblənməkdir. Yəni, Allah subhanət Allah kiməsə nimət verib, sən o nimətə, Allahın ona verdiyi nimətə qəzəblənirsən, bunu qəbullanmırsan. İstəyirsən ki, Allah o neyməti ondan aparsın və yaxud da istəyirsən ki, o neymət ondan qalxsın. Bu həsəddir. Yəni, həsəd də, necə ki, Şeyxülislam rahiməhullah deyir ki, hər kəsdə həsəd var, ancaq deyir, əxlaqlı və alicənəb o kəsdir ki, o həsədi özündə boğar və onu biruzə verməz. Ancaq deyir, xəbis adam da o kəsdir ki, o həsədi biruzə verər, başqalarına həsəd eləyər. Və yaxud da kimdəsə nəsə görürsən, həsəd edirsən, istəyirsən ki, ondan qalxsın. Özün qəsdən bərəkət istəmirsən ki, ona gözün dəysin bir yolla. Bir yolla o nimət ondan getsin. Bunu kafirə belə eləmək olmaz. Yəni, bir kəs kafirdir. Çox soruşulan suallardandır ki, kafirdə qiymətli bir şey görəndə Allahım məbərik demək lazımdır mı? Bəli, lazımdır. Adam kafirdir. Nəsə gözəl bir şey var, mini olsun, ev olsun. Dünyadan gözəl bir şey əldə edib. Onu görəndə bəli, Allahumma bərik demək lazımdır. Çünki deməyəndə sən bilə-bilə ona zərər verirsən və zərər vermək haramdır. İstər müsəlmana, istər qeyri-müsəlmana. Kiməsə bilə-bilə zərər vermək olmaz və sən də bilirsən ki, sən bunu deməsən,
ona zərər toxundura bilərsən və ona görə də deyirsən. Yəni kafirə belə bunu eləmək haramdırsa, o ki qaldı müsəlmana. Yəni həsəd eləmək hər bir halda haramdır. Və həsədin də növləri var. Birincisi bu qibtədir ki, bunu eləmək olar. Yəni bu nədir? Kimdəsə bir nemət var, Allah Subhanahu taala kiməsə bir nemət verib, sən təmənna eləyirsən ki, sənə də verilərdi. Sən ona həsəd eləmirsən. Sən istəyirsən ki, Allah ona bərəkət versin, ona verilən nemətə sevinirsən, ancaq təmənna eləyirsən ki, ona verilən sənə də verilərdi. Və yaxud ondan daha yaxşısı sənə də verilərdi. Bunda bir problem yoxdur. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, iki şeydə həsəd yoxdur. Bir, o kəsdir ki, Allah ona Quran öyrədib və o da o Quranı oxuyur və başqalarına öyrədir və qonşusu da baxıb deyir ki, kaş ki, ona verilən Quran neyməti mənə də verilərdi, mən də onun kimi əməl eləyərdim. Mən də onun kimi oxuyardım və başqalarına da öyrədərdim. Bu icazəli əməldir. Çünki sən tənənna eləmirsən o nemət ondan getsin. Və ikincisi də Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah bir kəsə mal dövlət verib və o da Allahın verdiyi mal dövləti Allah yolunda xərcləyir və qonşusu da ona baxıb deyir ki, kaş ki, o var dövlətdən mənə də verilərdi, mən də bu var dövləti Allah yolunda xərcləyərdim. Bu yaxşı əməldir, bu qibtədir, bu həsəd deyil. Ancaq haram olan həsəd hansıdır ki, Allah başqasına bir nemət verib və sən də bu nemətin onun əlindən alınmasını təmənnə edirsən. Və bu da haram olan həsəddir. Və bu həsəd üzündən də, məsələn, İblis Adəm əleyhissalama səcdə eləmədi. Cənnətdən qovuldu və kafirlərdən oldu. Niyə? Həsədindən dolayı. Həsədindən dolayı Adəm əleyhissalama səcdə eləmədi, təkəbbürlük göstərdi, cənnətdən qovuldu və kafirlərdən oldu. Və bu da onun əbədi cəhənnəm əhli olmasına səbəb oldu. Ondan sonra Adəm əleyhissalamın oğlanları, Habillə Qabilin qissəsini hər kəs bilir. Qabil Habili həsədindən dolayı öldürdü. Qabil Habilə həsəd edirdi və ondan dolayı da Qabil Habili öldürdü, həsəddən dolayı. Və ilk dəfə ölüm günahına səbəb oldu və qiyamətə qədər olacaq bütün ölüm günahından da necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, Qabilə də yazılır günah. Çünki ilk dəfə o günahın əsasını o qoydu. Ondan sonra Yusuf əleyhissalamın qardaşları məhz həsəddən dolayı Yusuf əleyhissalamı öldürüb onu quyuya atmaq istəyirdilər. Yəni həsəd insanı daha pis-pis işlər, daha böyük günah işlər görməyə sövq eləyir. Yəni həsəd haradan hara aparır? Qardaşları öz qardaşını quyuya atırlar. Öldürmək istəyirlər. Nədən dolayı? Məhz həsəddən dolayı. Sonra hədisdə qadağan olunan ikinci əməl hansıdır? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bir-birinizlə rəqabət aparmayın. Rəqabət burada Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, وَلَا تَنَاجَشُوا Ən-Nəcəş bu şəri bir termindir. Ən-Nəcəş şəriətdə haram olan əməllərdəndir. Buna bir misal çəkmişdik ötən dərslərimizdə. Xatırlamaq üçün bir də deyək. Ən-Nəcəş və yaxud da rəqabət aparmaq necə olur? Deyək ki, kimsə bazarda öz malını satır. Kimsə öz maşınını satır. Və sən də gəlirsən almağa, qıraqdan onun dostu qəstən, bilə-bilə sənə zərər vermək üçün və yaxud da öz dostuna xeyir vermək üçün qiyməti qaldırır. Sən maşına 15 min təklif edirsən, o deyir, yox, mən 15 yarım verirəm. Almaq niyyəti yoxdur, halbuki istəyir ki, sən daha çox xərcləyəsən. Və yaxud da satıcı tanışıdır, istəyir ki, o daha çox qazansın. Və yaxud da hər ikisi. Bu əməli eləmək haramdır. Və yaxud da heç bunların heç birini eləmək istəmir. Sadəcə istəyir ki, insanlar onun haqqında desin ki, pul xərcləyən adamdır. Və yaxud da daha baha qiymət verən adamdır və s. Yəni bu əməl Ən-Nəcəş sayılır şəriətdə və bu da haramdır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, rəqabət aparmayın. Sonra qadağan olunan üçüncü əməl hansıdır? Nifrət eləməkdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bir-birinizə nifrət etməyin. Yəni nifrət etmək də, bir müsəlmana nifrət etmək də, bu da qadağan olunan əməllərdəndir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bunu qadağan eləyib. Və həmçinin nifrətə səbəb olan əməllərdən də uzaq durmaq lazımdır ki, bir müsəlman qardaşa qarşı səndə nifrət yaranmasın. Nifrət də çox vaxt, yəni kimdəsə gördüyün pis şeylər yanına düşür və yaxud da
qeybətdən dolayı yaranır. Kiminsə haqqında o qədər pis danışırsan, axırda istər istəməz insanın qəlbində ona qarşı nifrət yaranır. Kin yaranır. Və insan da bu cür əməllərdən uzaq olmalı. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sahabələrinə deyir ki, mənə heç kim haqqında pis nəsə demeyin, mən istəyirəm ki, hər gün öz qardaşlarımın arasına onlara qarşı qəlbim geniş halda çıxın. Yəni, heç kimin haqqında, kiminsə haqqında pis danışmaq sənin yanında istər istəməz qəlbində ona qarşı bir nifrət, bir kin yaranmasına səbəb ola bilər. İnsan bu şeylərdən də uzaq olmalıdır. Həmçinin bu hədisin şərhində bəzi alimlər deyir ki, bidət etmək də qadağandır, çünki bidət də nifrətə səbəb yaradır. Bidət təfriqəçiliyə, bölünməyə səbəb yaradır. Və bidət eləyən kəsə də sünnə əhlində nifrət yaranır. Və bu hədis də bidət etməyin də qadağan olunduğuna bir dəlildir. Və sünnə əhlinə nə deyirlər? Əhli sünnə vəl cəmaə. Yəni sünnəyə tabi olan cəmaat, sünnə əhli olan cəmaat. Bidət əhlinə nə deyirlər? Əhlül bidəti vəl furqa. Bidət əhli, yəni bidət eləyib firqələrə bölünənlər və yaxud da parçalananlar. Sonra hədisdə qadağan olunan dördüncü əməl arxa çevirməkdir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, وَلَا تَدَبَرُوا bir-birinizə arxa çevirməyin. Burada arxa çevirmək deyəndə müsəlmanın başqa müsəlmandan əlaqəsini kəsmək nəzərdə tutulur. Ki, əlaqəni kəsmək də qadağan olunan əməllərdəndir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, heç bir müsəlmana 3 gündən artıq müsəlman qardaşı ilə küslü qalması halal deyil. Ki, onlar üz-üzə gəlirlər, bu ondan üz sevirir, o da bundan üz sevirir. Onlardan ən xeyirlisi birinci salam verib söhbətə başlayandır. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, küslü halda ölərlərsə, cənnətdə heç vaxt bir yerdə olmazlar. Və başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, 3 gündən artıq kim küslü qalarsa və o halda ölərsə, cəhənnəmə girər. Yəni, 3 gündən artıq bir müsəlman qardaşla küslü qalmaq olmaz. Hətta kimlənsə küslüdsənsə də, birinci sən başla ki, sən daha xeyirli olasan. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, iki küslü müsəlman qardaşdan barışmağa hansı tələsərsə, cənnətə girməyə də o tələsmiş olar. Yəni, hansı birinci barışarsa, cənnətə də o birinci girər. Küslü qalmaq da, 3 gündən artıq küslü qalmaq da günahdır. Qadağan olunmuş əməllərdəndir və böyük günahlardandır. Niyə? Çünki qarşılığında əzab gəlib. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, 3 gündən artıq küslü qalarlarsa və küslü halda ölərsə, cəhənnəmə girər. Sonra hədisdə qadağan olunan 5-ci əməl Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, biriniz digərinizin alveri üzərindən alver etməsin. Yəni bu nə deməkdir? Kimsə mal satır 50 manata, müştəriyə satır. Başqa bir kəs, sən də görürsən ki, bu müştəri bu malı ondan alır 50 manata və yaxud da aldı 50 manata. Yaxınlaşıb o müştəriyə deyirsən ki, ondan alma, mən eyni malı sənə 40-a verərəm. Və yaxud 45-ə verərəm. Və yaxud da ondan daha yaxşı malı sənə eyni qiymətə verərəm. Bunlar hamısı haram olan əməllərdəndir şəriətlə. Qadağan olan əməllərdəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem bunu qadağan edir və buyurur ki, biriniz digərinizin alveri üzərindən alver eləməsin. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ey Allahın qulları qardaş olun. Yəni bu cümləni özündən əvvəlkilərlə necə birləşdiririk? Yəni hədisdən məna çıxır ki, əgər siz bu əməllərdən çəkinərsinizsə, yəni həsəd etməkdən, nifrət etməkdən, arxa çevirməkdən, biriniz digəriniz üzərindən alver etməməkdən, küslü olmaqdan bu əməllərdən çəkinərsinizsə, həqiqətən də qardaş olarsınız. Yəni bu əməlləri eləmək qardaşlığa xələl gətirən əməllərdəndir. Və müsəlman da bu əməllərdən çəkinərsə, digərlərinə qarşı qardaşlığı da möhkəm olar. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, müsəlman müsəlmanın qardaşıdır. Həqiqi qardaşlıq da iman qardaşlığı sayılır.
Çünki artıq qiyamət qopanda, sur üfürüləndə, necə ki Allah Subhanahu taala buyurur ki, sur üfürüləcəyi gün onların arasında qohumluq bağı qalmayacaq. Və onlar bir-birindən hal-əhval da tutmayacaq. Yəni artıq sur üfürüldü, qiyamət qopdu, artıq qohumluq bağı qalmır. Həqiqi qardaşlıq, həqiqi bağlılıq bu iman qardaşlığıdır. Necə ki Allah Subhanahu taala Qurani Kərimdə buyurur ki, həqiqətən də möminlər qardaşdır. Yəni həqiqi qardaşlıq da iman qardaşlığıdır. Yəni qiyamət günü insan öz qardaşını mı, atasını mı, valideynini mi çox sevə bilər. Amma axirət günü hər şey dəyişir. Necə ki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, atası qiyamət günü oğluna deyir ki, sənin üçün necə ata olmuşam. Oğul da deyir ki, sən mənim üçün deyir, ən xeyirli ata olmuşam. Və deyir ki, o zaman mənə bir dənə savab ver və deyir, onu verə bilmərəm. Artıq qiyamət qopdu, sur üfürüldü, hər şey dəyişir. Bütün bağlılıqlar itir, bütün bağlar itir, bütün qohumluq əlaqələri itir. Və artıq heç kim bir-birinin halını da soruşmur. Hər kəs öz hayında olur. Ancaq həqiqi qardaşlıq, həqiqi qalan qardaşlıq iman qardaşlığıdır. Allah Subhanahu taala Qurani Kərimdə deyir ki, ey iman gətirənlər, möminləri buraxıb kafirləri özünüzə dost tutmayın. Və başqa bir ayədə Allah Subhanahu taala buyurur ki, həmin gün zalim kimsə öz barmaqlarını dişləyəcək və deyəcək ki, kaş mən Peyğəmbərin yolunu tutub gedərdim və kaş ki, mən filan kəslə dostluq etməyəydim. Çünki mənə zikir gələndən sonra məni zikirdən uzaqlaşdırdı. Və başqa bir ayədə Allah Subhanahu taala buyurur ki, Allaha və axirət gününə iman gətirən elə bir toplum görə bilməzsən ki, onlar Allaha və Rəsuluna düşmən olanlarla dostluq etsinlər. Bunlar onların ataları, oğulları, qardaşları, qohum, əqrabaları olsalar belə. Bu ayələrdən də açıq aydın başa düşülür ki, qardaşlıq yalnız iman qardaşlığıdır. Burada qardaşlıq deyiləndə Allah rızasını qazanmaq üçün qurulan qardaşlıq qəst edilir. Bu qardaşlıq da ən əzəmətli qardaşlıq hesab olunur. Və çox insanlar var ki, özlərini mömin sayırlar, ancaq ki, digər mömin qardaşlarının da haqqını vermirlər. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sən möminlərin bir-birinə rəhmət göstərməkdə, bir-birini sevməkdə və bir-birinə can yandırmaqda bir bədən kimi olduğunu görərsən, belə ki, bədənin bir əzasına xəstəlik üz verərsə, bütün bədən də yuxusuzluqdan və qızdırmadan əziyyət çəkər. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə müsəlmanın digər müsəlmanın üzərində olan bəzi haqlarını deyir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, müsəlman müsəlmana zülm etməz, onu köməksiz qoymaz, ona yalan danışmaz və onu alçaltmaz. Və bunlar da əzəmətli haqlardır. Birinci nə deyir? Deyir, ona zülm etməz. Zülm həqiqətən də ağır bir şeydir. Yəni, zülm elə bir şeydir ki, onun nə kəffarəsi yoxdur, nə tövbəsi yoxdur halallıqdan başqa. Nə həcc eləməklə o səndən silinir, nə ümrə eləməklə, nə sədəqə verməklə, nə oruc tutmaqla o səndə qalır. Hətta şəhid olsan belə, Allah yolunda vuruşsan belə, həmin günah səndə qalır, zülm günah. Ta ki, həmin adam sənə halallıq verənə qədər. Sən ağlasan da, yalvarsan da, tövbə eləsən də, halallıq almayana qədər o səndən qalxmır. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, zülm qiyamət günü zülmətdir. Zülm qiyamət günü zülmətdir. Və zülmün də qarşılığı həm dünyada da, həm də axirətdə. Əl-cəzə o min cinsil əməl, məşhur sözdür. Yəni, cəza əməlin növündəndir. Bizim başa düşdüyümüz dillə, yəni, nə əkərsən, onu da biçərsən. Yəni, elədiyin şey qabağına çıxacaq. Yəni, zülm də belə bir şeydir. İnsan zülm eləyirsə, onun qarşılığını dünyada da görür, axirətdə də görür. Kafirə belə zülm eləmək olmaz. Yəni, zalimla, necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, məzlumla, yəni zülm olunan kəslə, onun duası ilə Allah arasında heç bir pərdə yoxdur. Yəni, zülm elədiyin kafir bir kimsə olsa belə, sənə əleyhinə dua eləsə, qəbul olunar. Yəni, bir kəs kafir deyə, onun duası qəbul olunmur deyə bir şey yoxdur. Allah subhanahu taala iblisin də duasına cavab verdi. Qala rabbi fə anzirni ilə yevmi yubaxın. Dua edir və deyir ki, ey Rəbbim mənə qiyamətə qədər vaxt ver. Allah subhanahu taala onun duasını qəbul edir. Qiyamətə qədər vaxt verir.
Yəni dua hər kəsdən qəbul olur. Yəni bir kəs kafirdir, bir kəs günahkardır, bir kəs asidir, bir kəs hansı günah sahibidir, onun duası qəbul olunmur, belə bir şey yoxdur. Sadəcə olaraq bir kimsə duasına daha tez cavab verilir, kimsə duası müstəcəb olur, kiminsə müəyyən məsələlərdə qəbul olunur, bu başqa bir mövzudur. Və məzlum kimsə kafir olsa belə, yenə də duası qəbuldur, çünki onun duasıyla Allah arasında heç bir pərdə yoxdur. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlman müsəlmanı köməksiz bıraxmaz. Yəni köməksiz qoymaz, o deməkdir ki, müsəlmana kömək etmək vacib olduğu məqamda, ona imkanı olduğu halda ona kömək eləməkdir. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, zalim və məzlum olan müsəlman qardaşına kömək elə. Səhabələr deyir ki, ya Rasulullah, məzlumu başa düşdük, yəni zülm olanı başa düşdük. Zalıma necə kömək eləmək? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onun əlindən tut, yəni zülm eləməyə qoyma. Zülm eləməkdən çəkindir. Bu da bir köməkdir. Kimsə zülm eləmək istəyir, onun əlindən tutursan, gözəl şəkildə qoymursan. Və yaxud da kimsə günaha düşmək istəyir, qoymursan, yardım eləyirsən. Və yaxud müsəlmanın bir ehtiyacını ödəyirsən, ona başqa cür kömək eləyirsən. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir qardaşının ehtiyacını ödəmək üçün çıxarsa, mənim məscidimdə 30 gün etikaf eləməyindən daha xeyirlidir. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellemin məscidində 30 gün etikaf eləməkdən daha xeyirlidir, savabı daha çoxdur. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlman müsəlmana yalan danışmaz. Yalan danışmaq da böyük günahlardandır. Yalan danışmaq, yəni yalan elə bir şeydir ki, subhanallah, yalan arxasınca başqa böyük günahları gətirir. Və yalana öyrəşən adam da artıq yəni onu tərk eləmək də çətin olur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, innəl abdə ləyəkvib. Həqiqətən də qul yalan danışır. Və yətəxərrə alə kəzibihi. Və yalanında da davam edir. Ta ki o vaxta qədər ki, hətta yüktəbə əndə Allahi kəzzəmin. O vaxta qədər ki, Allah qatında yalancılardan yazılır. Yəni, insan yalan danışdıqca Allah qatında yalancılardan yazılır. Yəni, yazılır ki, filan kəs yalancıdır. Yəni, Sübhanla bu əzəmətli bir şeydir. Alimlər bu hədisin şərhində deyir ki, əgər uşaq ağlayırsa və valideyni uşağı sakitləşdirmək üçün ona yalandan deyirsə ki, ağlama, sənə bunu bunu verəcəm, sonra vermirsə, yalancılardan yazılır. Yəni, hər bir şeydə yalandan uzaq durmaq lazımdır. İstər kiçik olsun, istər böyük olsun. Yəni, günahlardan da heç nəyi küçümsəmə. Yəni, nə qədər küçümsüyürsən, o günah o qədər böyük olur sənin üçün. Və küçümsədikcə də artıq günah özündən sonra günah gətirir. Günah özündən sonra günah gətirir. Və yalan danışmaq da İslamda məzəmmət olunan əməllərdəndir. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem qəlbinə işarə edir və deyir ki, təqva buradadır, üç dəfə. Yəni, qəlbinə işarə eləməsi bu sözü daha da təsirli edir. Yəni, bir insanın danışanda əlinlə qəlbinə işarə eləməsi kənardaşların da diqqətini çəkir, həmçinin də sözün təsirli olması üçün bir səbəbdir. Peyğəmbər sallallahu aleyhi ve sellem adi də işarə eləmədən də deyə bilərdi ki, təqva qəlbdədir. Ancaq işarə eləməyi bunu daha da təsirli eləyir. Və təqva da qəlb əməllərindəndir. Yəni, insanın qəlbi təqvalı olarsa, insanın qəlbi nə qədər Allahdan qorxarsa, bu sadaladığımız pis əməllərdən də bir o qədər uzaq olar. Çünki təqva insanı bu şeylərdən qoruyur, qorumasına bir səbəbdir. Təqva haqqında danışmışdıq geniş. Qısa olaraq təqva nədir? Yəni, Allahın əmrlərini yerinə yetirib, qadağalarından çəkinmək. Və yaxud da əmirləri yerinə yetirib, qadağalarından çəkinməklə Allahın qəzəbi ilə öz aranda bir qalxan yaratmaq, bir qoruma yaratmaq. Bu təqvadır. Yəni, qısa olaraq Allahın əmirlərini yerinə yetirirsən və qadağalarından da çəkinirsən. Və insan da nə qədər çox təqvalı olarsa, bir o qədər də Allah qatında dəyərli olar. Necə ki, Allah subhanahu wa buyurur ki, Allah qatında ən xeyirli olanlarınız təqvalı olanlarınızdır. Və bu gündə İnsanların əlini qəlbinə uzadır deməsi təqva buradadır və yaxud da ürəyin təmiz olsun. Bu söz yanlış mənada istifadə olunan sözdür insanlar arasında. Ki, məsələn, kiməsə deyirsən ki, filan günahı eləmə və yaxud ibadət elə və yaxud da namaz qıl və yaxud filan əməl deyil, əsas odur qəlbim təmizdir.
O düzgün Allah'ım deyil. Yani insanın qəlbi təmiz olanda onun zahirinə də təzahür edir. Yani günahkar bir insan, asi bir insan, yalan danışan, uğurluq eləyən, ona buna atan, nə qədər desə də qəlbin təmizdir. Başqa insanlar onun haqqında, yani görmüşsünüz ki, desin filan kəs təmiz adamdır, yox. Yani insanın qəlbinin təmizliyi onun əməllərində də izhar olur. İnsanın qəlbinin təmizliyi onun zahirində də bir uza verir. İnsanın qəlbi nə qədər təmiz olarsa, nə qədər təqvalı olarsa, onun əməllərində də bu onu göstərər. Həmçinin insanın özü-özü haqqında deməsi ki, mənim qəlbim təmizdir, bu da yaxşı deyil. Allah subhanahu taala Quran kəndi deyir ki, Fələ tuzəkku ənfusəkum, öz nəfislərinizi təmizə çıxartmayın. Huvə ələmu bimən ittəqa. Allah bilir kimdir təqvalı olan. Yəni insan özü-özünü təmizə çıxartmasın. Həqiqətən də Allah bilir kimin qəlbində nə var və kimdir təqvalı olan. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, adamın şər əməl sahibi olması üçün müsəlman qardaşını alçaltması kifayət edər. Yəni bir müsəlmanı alçaltmaq, həqarət eləmək bu da günahlardandır. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunu da qadağan edib. Yəni kimisə sağlamlığından mı dolayı, kasıblığından mı dolayı, görünüşündən mi dolayı və s. kimisə aşağılamaq, kimisə həqarət eləmək, kimisə alçaltmaq olmaz. Qadağan olmuş əməl. Və ola bilsin ki, o adam Allah qatında səndən xeyirli olsun. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə buyurur ki, ey iman gətirənlər, bir cəmaat digərini məsxərəyə qoymasın. Ola bilsin ki, onlar o birilərindən daha xeyirli olsun. Və qadınlar da digər qadınları məsxərəyə qoymasın. Ola bilsin ki, onlar digərlərindən daha xeyirli olsun. Yəni, məsxərə qoyulanlar, məsxərəyə qoyanlardan daha xeyirli olsun Allah qatında. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, ola bilsin ki, saçları dağının, üst başı toz torbaq içində olan, özünün də üst və alt geyimindən başqa heç bir şeyi olmayan, insanların da dəyər vermədiyi bir kasıb, Allahdan istədiyini versin və Allahdan nəsə istəsin və Allah da ona istədiyini versin. Yəni Allah qatında dəyərli bir olsun. Allah qatında sevimli bir olsun. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, müsəlmanın qanı da, malı da, namusu da digər müsəlmana haramdır. Yəni müsəlmanın malına, qanına, canına, namusuna təcavüz eləmək olmaz. Bu da qadağan olunan, haram olunan əməllərdəndir. Peyğəmbər sallallahu aleyhi ve sellem Vida həccində belə buyurur, həqiqətən sizin qanınız, malınız və namusunuz bu ayınızda, bu şəhərinizdə, bu gününüzün haramlığı kimi bir-birinizə haram edilmişdir. Allah subhanahu wa ta'ala bizi eşidib faydalanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.